Herkese selam, yine ben ve yeni bir token ile karşınızdayım. Bu tokenimizin adı Baby Ape'di dostlar. Yani bir balaca Monuçey diye bir tokendi. Yani böyle bir dizaynı var, ben çok beğendim dizaynını. Eğer isterseniz girip siz de saatini inceleyebilirsiniz. Ben bu videoda bu tokenin nedir, ne işe yarıyor vesaire hamısı hakkında malumat vermeye çalışacağım. Video içinde ve kanalıma abone olmayı, videomu beğenmeyi ve daha çok böyle videodan gelmeyi isterseniz like atarak bunu bana bildirmeyi, yerden satmayı çektiği video. Gördüğünüz gibi dostlar tokenin bu şekildedir. Aşağıya indikte burada introduce de token hakkında malumat verirler. En büyük yani baby tokeni deyirlər bunlar. Yani hodl sayılarını 200 minə çıxartmaq istəyirlər, boostla hədiyyə verirlər vəsələ vəsələ belə deyə. Bu qrafikdir dostlar, bura basanda bizi qrafikinə göndərəcək. Yəni qrafikinə də baxacaq. Dex toolun qrafikinə atır dostlar, dex tooldan qrafikinə baxacaq. Yəni qiymətin bu yerdə olub olmağı normaldır, normal deyil, nədir, nə deyil haqqında qısa bir məlumat verəcəm dostlar sizlərə. Sayinə vəsələ hamısını incələyəcək. Burada BBX-in bizə kontakt adresini verir. Kontakt adresini kopyalayarak dostlar. Gördüğünüz gibi Dextool'da logosu da var. Bir gün ərzində qiyməti buradadır dostlar. 88'dir. 5088'dir qiyməti dostlar. Total market kapı 44500'dir. Digital market kapı 882000'dir. Yəni 2x'dir dostlar. Burada likvidi yazmırlar. Mən coin'da daha çox sevirəm dostlar baxmağa. Qiymət çıxdığı səviyyələrdən yuxarıda, aşağılarda dostlar. Burada belə bir hype yaşayıb yenidən düşüb. Təbii ki bu hype yaşayıb düşə bilər. Normal hallardır bunlar. Burada Ethereum, BSC və sələdə bu Dextool'un öz özəllikləridir. Buradan çıxırıq dostlar. Daha sonra BSC skana daxil olub. BSC skana da tokeni incələmək üçün. Bu video biraz qısa olacaq dostlar. Çünki token haqqında qısa bir məlumat verəcəm sizlərə. Burada gördüyünüz kimi daxil olan və bunu seçirəm dostlar. Bunu seçdikdən sonra tokeni BBX-i seçirəm bir daha. Çünki o wallet adresdir. Walletdən yaradılan tokendir. Sahib 100 milyon, 100 trilyondur dostlar deyəsən səhv eləməsək. 1859 dənə holderi var. Holderi sahib biraz azdır dostlar. Bu da gec-gecə artacaq. 15262 transferi var dostlar. Gördünüz mü? Ethereum ve PancakeSwap'dan dostlar bütün alma olub. Alıb PancakeSwap'dan. Sonra alışlar və bunlar satışlardır dostlar. Burada holderlər bölməsindən girib bir daha incələyə bilərik. Gördüyünüz kimi 50% yandırılıq dostlar. Burn adresi 23% PancakeSwap-də likviddir. Çox etmən bu da haradasa likviddir dostlar. Başqa yerdə bu marketing cüzdanı və s. Amma elə bir böyük bir balinası yoxdur dostlar. Aşağıya da tokenimiz haqqında məlumat veriblər. 100% topan hesabı 50% calculation və 50% yandırılıb. Aşağı indi bu ay fee 11%-dir dostlar. Alım və satım üçün fee 11% olduğudur. 5% hədiyə, 5% market və 1% likvid üçün. Gözəl bir tax fee-dir. Satanda dostlar 14%, 8% reward, 5% market və 1% likviddir. Hədiyəni həmişə yüksək qoyublar dostlar. O da gözəl yanlarından biridir. Aşağı onun əlində gördüyünüz kimi burada bizə Ruat map haqqında məlumat veriblər. Yəni marketing kampaniyası başlanacaq. Daha sonra audit list olacaq platformalarda. Daha sonra listing olacaq. Daha sonra banner şəkillər olacaq. Daha sonra tetrak audit gələcək. Daha sonra presel olacaq Pinksel ilə. Daha sonra launch olacaq PancakeSwap'da. Daha sonra Pulcoin reklamları verəcək. Community contacts, yəni komitlərlə məşğul olunacaq. Daha sonra CoinGenCode listələnəcək. CoinMarketCap listələnəcək. Listing NoMix-də listələnəcək. Daha sonra bir də ikinci round dostlar. İkinci dəfə bir tetrak audit alacaqlar. Belə-belə. Komanda haqqında məlumat veriblər. George, Alexander, Chicago, Mikaku deyə bir adamları var. Burada ən çox verilən suallardan qeyd ediblər. Burada sosial media hesablarını veriblər. Twitter hesablarına daxil olaq və Twitter hesablarında incələyək dostlar. Burada Telegram hesabları var. Telegram hesablarına daxil olaq. Ondan əvvəl Twitteri qısa bir şəkildə incələmə eləyək. 1547 nəfər holderlər var. Gözəl bir dizaynı var, web dizaynı. Gördüyünüz kimi BabyX Ape-in Telegramında 2855 nəfər var. Burada məlumat veriblər, Little Brother Bullish Up deyə bir tokendə bunların balaca qardaşıdır dostlar. Aşağı inək, buradan gələk və burada gördüyünüz kimi lap ətraflı məlumat var. Bullish Up deyə admin var bir dənə, gördüyünüz kimi VR 1-ci deyə bir bölmə yenə var. Həqiqətən gözəl coinlərdən biridir dostlar, mən bəyəndim bu tokeni, siz də istəsiniz ala bilərsiniz. Burada da ən son postlarına 7 like çək, mən də like atıram dostlar. Yəni, dizaynə söz ola bilməz, həqiqətən qrafik dizayn çox yüksək səviyyədədir bunlarda. Həqiqətən adminlər kimisə əllərinə sağlıq deyə bilərəm. Bugünlük bu qədər dostlar, kanalıma abunə olmanı, videomu mənimməyə də daha çox belə videodan gəlməni istəyirsiniz, like atıraq bunu mənə bildirməyi yadından çıxartmayın. Sağ olun, salamat qalın, gələcək videoda da görüşünə dək. Çalışacağım ki, belə videoların çox gəlsin dostlar, sizinlə bir yerdə daha çox ünsiyyətə keçə bilim, yəni daha çox tokenlər tanıta bilim. Yatırım saatlərdə çəkmək istəyirəm, amma sizin nə tərzdə videoları çək bilmək istəyirəm dostlar. Məsələn, bir CryptoPubz adında bir izləyicim var dostlar, test edəcəcək ki, oyun tokenləri çək və çalışıram ki, oyun tokenlərini axtarım tapım, amma inanın ki, güvənilir oyun projekti tapmaq çətindir. Bu da deyəcəklərindən sonra sağ olun, sağ olun, gələcək videoda görüşəndə tokeni də almağı yaddan çıxartmayın. Sağ olun.